Sabahınız xeyir olsun, Aybi izləyiciləri. Yaşama gözəldir efirinə başlayır. Biz bugün efirimizdə övladlarımız üçün çox vacib olan uşaq nevrologiyasından danışacağıq. Bütün valideynlər diqqətli olsunlar. Müxtəlif sahələrində və müxtəlif cür özünü göstərir uşaq nevrologiyası. Adətən heç valideynlər bu problemlərdən məlumatlı da ola bilmirlər. Bilmir ki, valideyn övladında belə bir problem var. Mütəxəssisimizi sizə təqdim edirəm. Müzakirəmizə başlayaq. Uşaq nevroloqu, neurofiziyoloq Röyanə Quluzadə Azərbaycan Tibb Universitetinin pediatriya fakültəsini bitirib. Uşaq nevroloji xəstəxanasında internatura keçib. Moskva diplomdan sonraki tibb akademiyasında transfrontanil sonografiya, Rusiya pediatriya, elmi tədqiqat institutunda serebral iflicdə botulinoterapiya üzrə kurslarda iştirak edib. Türkiye Ege Üniversitesi Uşaq Nevrologiyası Kafedrasında təcrübə keçib. Müxtəlif illərdə Avropa Pediatrik Nevrologiya Cəmiyyətinin Çexiya, Almanya, Gürcüstanda keçirdiyi kurs və konferanslarda iştirak edərək müvafiq sertifikatlar kazanıb. London Kolleji Üniversitesi Xəstəxanasında Nevroloji Praktik Təhsil Günləri kursunun iştirakçısı olub. Avropa Pediatrik Nevrologiya və Türk Nevroloji Cəmiyyətlərinin üzvüdür. Uşaqlarda nitq, əqli, davranış problemləri, uşaq serebral iflici, epilepsiya kimi xəstəliklərin bioloji üsullarla müalicəsini həyata keçirir. Doktor artıq studiyamızdadır. Yeri gəlmişkən, əgər sualı olan tamaşaçılarımız varsa, sözü keçən mövzularla bağlı canlı efirimizin nömrəsi indidən etibarən aktivdir. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Doktorumuz əli dolu gəlib, görüntülərimiz də var. Təqdim eləyəcək müzakirəmiz əsasında insanlara, valideynlərə, valideynə daha rahat olsun bizi izləmək və dinləmək. Doktor, uşaq nevrologiyası ümumiyyətlə çox mürəkkəb bir sahədir. Bəzən də valideynlərin təəssüflər olsun ki, gec anladıqları, problemlərin fərqinə gec vardıqları bir nüanslardır, bir məqamdır. Sizin məsləhətiniz həqiqətən bugün valideynlərə çox lazımdır. Niyə uşaq nevroloji xəstəliklə doğular? Bəli, ümumiyyətlə, uşaq nevrologiyası elə bir sahədir ki, nə qədər danışırıq, marifləndiririk, kifayət etmir. Bəli. Yenə də valideynlər eyni suallarla gəlirlər və yenə də biz izah edirik. Ona görə bu cür marifləndirici verilişlər çox əhəmiyyətlidir. Sayənizdə təşəkkür edirik. Buyurun. Deməli, ümumiyyətlə, uşaq niyə nevroloji xəstəliklə doğula bilər? Məsələn, valideyn yanımıza uşağı gətirəndə hər hansı bir ləngimələrlə ətrafları işləmir, inkişafı geri qalıb, əqli geri qalıb. İlk növbədə sual odur, niyə görə uşağın bu problemlə doğulub? Nə səbəb nə oldu? Səbəb isə çox müxtəlifdir. Səbəb ana-atadan başlayır və daha da dərinləşir. Ana-ata deyəndə biz çox vaxt ananın üzərinə atırırıq problemlərin çoxsunu, amma atanın da çox vacib rolu var. Atanın özünün toksiki faktorlar, yəni zərərli vərdişlər, alkoqol, siqaret istifadəsi, qəbul etdiyi dərmanlar, ananın qəbul etdiyi dərmanlar. Məsələn, bu yaxınlarda belə bir pasientim var idi, beyin qüsuru ilə uşaq doğulmuşdu. Eyni zamanda ətraflarında anadan gəlmə əyri pəncərik var idi və biz araşdırdıq. İlk növbədə ana heç yəni bunu bizə bildirməmişdi, amma sonradan məlum oldu ki, ana hamilə olduğunu bilməyib heç və diş ağrısına görə ağır ağrı kəsici dərman qəbul edib, antibiotik qəbul edib və biz ilk trimestrdə qəbul olunan bu dərmanlar əlbəttə ki, bax bu cür ağır fəsadlarla nəticələnir və biz ginekoloqlarda biz də həmişə izah edirik ki, ilk trimestr, yəni ilk 3 ay bunlar orqanogenez dövrüdür. Yəni orqanların formalaşması dövrüdür və çox əhəmiyyətlidir. Bu dövrdə İstənilən toksiki təsir artıq anadan gəlmə qüsurlara səbəb ola bilir. İkinci vacib bir səbəblər mən infeksiyaları qeyd etmək istəyirəm. Belə bir klassifikasiya var, yəni torç infeksiyaları adlanan xəstəliklər var ki, bu torç ilk hərflərindən əmələ gəlir bu infeksiyaların. Hansılar ki, beyin üçün çox qorxuludur və müəyyən problemlər yarada bilər, qüsurlar yarada bilər. Hansılarda toksoplazma, sitomegalovirus, rubella, gerpes. Yəni, bu viruslar uşaqda nəinki beyin qüsuru, eyni zamanda göz qüsurları, xori retinit yarada bilər, andan gəlmə karlıq yarada bilər, körlük yarada bilər. Yəni, bu kimi fəsadlar verə bilər, ciddi fəsadlar verə bilər. Eyni zamanda anadan gəlmə kəllə daxili təzyiq, hidrosefaliya, beynə mayenin toplanması, beynin həcminin, kəllənin həcminin artması kimi ağır bir xəstəliyə gətirib çıxarda bilər. Üçüncü vacib səbəb, deməli, hipoksiya faktorudur. Valideyn çox vaxt bunu bizə necə bildirir? Məsələn, uşağını gətirir inkişaf ləngiməsi ilə, ifli içlə, tetraparezdə, dörd ətrafları işləmir, başını saxlamır və qeyd edir ki, biz sorğu sual eləyəndə, bəli, doktor, mənim uşağım boğulma ilə doğulub, göm-göy idi, qapqara idi doğulanda.
nəfəs almırdı, ürək dayanmışdı, tənəffüs verdilər və s. Yəni bu cür ağır, belə deyək, sanki uşaq ölüb yenidən dirilib. Bu vəziyyətdə olan uşaqlar sonradan çox ağır problemlərlə qarşılaşırlar. Bəzən ömür boyu davam edən əlillik olur belə uşaqlarda. Dərmanlara tabi olmayan qıcı olmalar olur belə uşaqlarda. Yəni gipoksiya faktoru çox vacib faktordur. Və nəinki doğuşda olan gipoksiya, bətin daxili gipoksiya da çox əhəmiyyətlidir. Demək ki, doktor, belə problemlərdə istənilən halda valideyn o problemlərə ilk özündən baxmağı bacarmalıdır. Yəni ilk özündən başlamalıdır. Bəli, və diqqətli olmalıdır ki, nəticədə niyə mənim başıma gəldi deyirlər. Bu yolda bu uşaq hamilə qalan və ta doğuşa kimi nə kimi problemlə üzləşdi? Buna diqqətli olmalıdır və nə qədər tez bu problemin üstünə düşə biliriksə, o qədər daha asan müalicə eləyə bilirik. Bu faktorların içərisində mən mütləq genetik faktorlara toxunmaq istəyirəm. Nəyə görə? Çünki biz nə qədər maarifləndirsək də hələ də Azərbaycanda qohum nigahlılıq problemi qalır. Təəssüf ki, bəli və bu problemlərin fonunda da deməli genetik xəstəliklər, anadan gəlmə genetik xəstəliklər. Biz demək olar ki, hər gündəlik deməli müayinələrimizdə belə bir uşaqlar görürük genetik xəstəlik və qeyd edeyim ki, onu bu uşaqların çoxusu ümumi diaqnoz altında müalicə alırlar. Məsələn, serebral iflic diaqnozu altında biz çox genetik xəstəliklər aşkar eləmişik. Yəni, çünki bunları xaricdən müayinə elədikdə, baxdıqda hamısı ümumi əlamətlərlə gəlir. Uşaq boynunu saxlamır, məsələn, bədəni boşdur, ət kimidir, dirəşmir və yaxud əksinə yığılmaları var, qıcı olmaları var, ümumi görsənir və iflic kimi qələmə veririk. Amma dərinləşdirəndə müayinələri, xüsusilə genetik müayinələri qoşanda, digər instrumental beyin müayinələrini qoşanda məlum olur ki, burada genetik səbəb var. Ən çox rast gəldiyim genetik xəstəliklərin adını çəkmək istəyirəm ki, biz onu məsələn hər ay, bir neçə aydan bir biz o uşaqlarla qarşı-qarşıya gəlirik. Məsələn, bu yaxınlarda bir ailənin iki üzvündə biz aşkar elədik. Böyük uşaq, deməli, çatıb bir yaşına heç bir hərəkəti yoxdur, başını saxlamır, oturmur, dirəşmə yoxdur. Yenə iflic kimi müalicə olunub, amma İkinci uşaq doğulub, bu bir yaş yarım olanda ikinci uşaq doğulub, ikinci uşaq eyni vəziyyət. Yenə də boş, eyni simptomatika. Yəni, bu özü də bir şübhə yaradır. Üstəgəl qohum nigahlılıq ki, burada müəyyən genetik səbəblər ola bilər və biz genetik analiz verdikdə məlum oldu ki, bu xəstə spinal muskular atrofi adlanan, onun biri birinci tipi, digər uşaq ikinci tipi xəstəsidir və ailə bunun daşıyıcısıdır. Və bu uşaqlar da bu xəstəlik geri xəstəlikdir ki, yəni dünyada müalicəsi yoxdur, yalnız Amerikada çox bahalı dərman istifadə olunur, o da uşaqların sadəcə ömrünü bir balaca uzatmaq üçün. Belə uşaqların udma çətinliyi olur, sonra da isə tənəffüs problemləri qoşulur. Digər çox rast gəldiyimiz irsi xəstəlik, əzələ xəstəliklərdir, miyopatiyalardır. Uşaq normal inkişaf eləyir, gəzir, məktəbə gedir, müəyyən müddətdən sonra uşaq başlayır yıxılmağa. Tez-tez. Pləkən çıxmaqda çətinlikləri var. Bax, bu cür əzələ distrofiya xəstələrini biz çox görmüşük. Bunları da genetik analiz, ekzom analizləri verəndən sonra məlum olur ki, deməli, əzələ dağılması ilə gedən irsi xəstəliklərdir. Yəni, bunların hamısı diqqətlə araşdırılmalıdır və genetik xəstəliklərin bir qrupu isə qüsurlarla gedən genetik xəstəliklərdir. Beyin qüsurları, göz qüsurları. Yəni, genetik xəstəliklər çox müxtəlifdir. Onların elə qrupu var ki, biz uşağın üzünə baxan kimi bilirik ki, bu uşaqda genetik qüsur. Məsələn, elə insan yoxdur ki, Down xəstəsini tanımasın məsəl üçün. Yəni, onlar bir-birinə çox bənzəyirlər. Və belə bir klasik bir görünüşlər var. Bəli, hətta dünyada belə bir atlas var, irsi xəstəliklərin atlası ki, orada həkim o uşağın üzünə əzbər bilməlidir. Ki, bax, belə üz quruluşu ilə uşaq gələndə, bu biz bilək ki, bu hansı irsi xəstəlik ola bilər. Ona görə də bir çox genetik xəstəliklər var ki, üz quruluşuna. Məsələn, elə uşaqlar var, danışmır, öz-özü ilə oynayır, uşaqlarla oynamır, ünsiyyətə girmir, deyirlər autizmdir. Amma burada bu davranış problemlərinin altında təkcə sadəcə autizm spektr pozuntu deyil, irsi xəstəlik ola bilər. Məsələn, belə bir uşaq ola bilər, oğlan uşağı makroorxizm, plus qulaqları bir qəribədir, uzun sovdur, üz quruluşu fərqlidir. Məsəl üçün, yəni bu kövrək X xromosomu, belə bir irsi xəstəlik var.
tam autizm kimi keçir. Yalnız genetik analiz verəndə bilirik ki, bu ailə bunu daşıyır ana nəsilindən və çox bu uşaqlarda çıxma ihtimalı var. Və yaxud da ki, yenə də autizm kimi uşaqdır. Özünə qapanıb danışmır, öz-özü ilə oynayır, yellənir, fırlanır. Amma çox yeyir. Hiperfagiya var, çox yeyir, doymur, kökəlir, pilənmə başlayır. Bu Prader-Willi sindromudur. Yəni, bu xəstəliklər o qədər çoxdur ki, hər bir uşağa gələndə adi bir əlamətlə belə gəlsə, doktor, bu uşaq əsəbidir. Biz çox diqqətlə müayinə eləməliyik ki, yəni bu əsəbi dediyimiz halda da orada altda yatan digər başqa səbəblər də ola bilər. Aydındır. Doktor, əslində sadaladıqlarınızdan da yana deyə bilərəm ki, biz dəfələrlə də uşaq nevroloqlarımızla bu barədə danışırıq. O əlamətlər o qədər bir-birinə oxşayır ki, bir də bizim insanlarda valideyn olaraq da çox qəribə yanaşmalarımız da bəzən olur. Məsələn, dediyiniz kimi sakit uşaqlara ağıllıdır, damğası vurub bir kənara qoyuruq ya da bir balaca dəcəl uşağa hiperaktivdir, damğası vurub bir kənara qoyuruq. Yəni biz niyəsə öz yanımızdan diaqnoz qoymağı sevirik, öz yanımızdan yanaşmaları sevirik. Qonşulara qulaq asmaq. Qohumlara qulaq asmaq. Bəli, amma istəmirik ki, uşağı bir qolundan tutub, uşaq nevroloqunu aparaq da nəticəni o desin bizə. Bax, siz hiperaktivliyi dediniz, mən xüsusi qeyd eləmək istəyirəm. Gətirirlər, doktor, bu uşaq bir yerdə oturmur, bu hiperaktivdir. Artıq ana öz diaqnozunu qoyub, doktor, bu hiperaktiv uşaqdır. Amma mənim ümumiyyətlə belə bir xasiyyətim var. Mən otağımda bütün bu şkalaları hamısını saxlayıram ki, bunu təkcə mən bilməyim, bunu anaya göstərim ki, görsün ki, mən bunları özümdən demirəm. Bunlar yazılı, bunlar guideline-larda var. Məsələn, anaya izah edirəm ki, ana, uşaq əgər evdə hiperaktivdirsə, bu elə demək deyir, o hiperaktiv uşaqdır. Mən o diaqnozu qoymaq üçün uşaqda bir neçə suallar var, o kriteriyalar var. Uşaq onun hamısına cavab verməlidir. Məsələn, uşaq əgər iki mühitdən çox mühitdə diqqətsizdirsə, bir yerdə oturmursa, tez-tez əşyalarını itirirsə, yersiz suallar verirsə, sualın cavabını gözləmədən cavab verirsə, yəni bu kimi əlamətləri varsa və bu iki mühitdən daha artıq yerdə özünü bürüzə verirsə, buna biz hiperaktivlik və diqqət yayılması diaqnozu qoya bilərik. Yəni uşaq evdə nadincdir, ana, ata öz mühitidir, amma məktəbə gedir, sakitdir, oturur, dərsə qulaq asır. Buna biz hiperaktiv deyə bilmərik. Bundan başqa məsələn tiklər var. Tiklərin də mən son vaxtlar görürəm, reumatizm kimi müalicəsi gedir. Yəni, bizə belə bir müraciətlər olur. Amma onu qeyd etmək istəyirəm ki, reumatizm tiklə özünü bir özə vermir. Reumatizm xariyyə ilə özünü bir özə verir və bu tikdən tamamilə fərqli bir xəstəlikdir. Tik həmişə, demək olar ki, bir çox hallarda əsəb, stres, qorxu, həyəcan bunların fonunda əmələ gəlir və özünü sakitləşdirməyə yönəlmiş bir hərəkətdir, bir davranış pozuntusudur. Uşaq göz vurur, çiynini atır, boynunu fırladır. Yəni, sanki özünü bu yolla o beynindəki o sinirləri əlavə yükləməklə sakitləşdirməyə çalışır. Belə anlayaq biz bunu. Ona görə belə uşaqların müalicəsində, tiklərin müalicəsində mütləq əsəb sistemi, nevroz halları, sakitləşdirici müalicələr və dərhal da başlamırıq buna. Ümumiyyətlə, uşaqda təzə başlayıbsa bu hallar. Bu, psixoloq kifayət edir bu problemi həll etməyə. Çünki kognitiv davranış terapiyası deyilən müalicə üsulu var. Belə deyək, söhbət üsulu da əslində. Yəni, uşağa öyrədirik ki, o tiklə özü mübarizə aparsın. Yox, tik xronikiləşirsə, 3 aydan çoxdur davam edir, tiklər artır. Hətta tikin elə formaları var ki, təkcə hərəkətlər deyir, səslər də qoşulur. Hətta koprol aliyə ola bilər, söyüşlər, öz ixtiyarsız uşağın ağzından söyüşlər çıxa bilər. Yəni, bu dərəcəyə gəlib çıxa bilər, bu ağzında qeyri-ixtiyarı səslər çıxarda bilər. Bax, bunlar artıq keçir Tourette sindromuna. Bəli, bu təkcə psixoloqla müalicə olunmayacaq, belə ağır hallarda, bəli, xüsusi dərman terapiyası istifadə olunur. Ümumiyyətlə, doktor, mən istəyərdim bir məqama da bir qədər aydınlıq gətirək. Tiklər və epileptik tutmalar və eyni zamanda epileptik tutmalar və hərarətin verdiyi qıcolmalar, bu da gündəmdə çox tez-tez görünən və qarışıq sanılan bir mövzulardır. Adətən hərarətdən də o qıcolan uşaqları epileptik tutma deyə çox ciddi müalicələrə məruz qoyurlar. Yəqin ki, rast gəlməmiş olmazsınız. Buna da zəhmət olmasa bir qədər aydınlıq gətirərdiniz. Bax, elə bugün mənim qəbulumda bura gəlməmiş bir pasiyent var idi. Deməli, gündüz vaxtı yuxudan durandan sonra qeyri-adi hərəkətlər başlamışdı. Donmadan sonra ağız kənarında əyilmələr, üzünün bir tərəfə dartılması şəklində, düzdür, uşaq huşunu itirib yıxılmamışdı, amma
qeyri-ixtiyarı bu cür hərəkətlər əmələ gəlmişdi. Ümumiyyətlə, epileptologiyada belə bir şey var. Uşaq ilk dəfə qıc olma keçirdirsə, biz hələ bilmirik ki, o nədir? O epilepsiyadır və yaxud digər səbəbli qıc olmadır. Dərhal qıc olma əleyhinə dərmanlara başlamırıq. Biz onu ümumiyyətlə dinamik izləyirik. Onun üçün bir çox müayinələr var. Məsələn, elektroensefaloqrama müayinəsini xüsusi qeyd etmək istəyirəm. Bəzən bu müayinənin üzərinə çox yük qoyulur. Çox digər diaqnozlar da bu müayinə vasitəsilə əldə eləməyə çalışırlar, ya təzyiq, ya baş ağrıları bu müayinə ilə aşkar eləməyə çalışırlar. Amma xeyr, elektroensefaloqrama əzəldən sırf epilepsiyanın diaqnostikası üçün istifadə olunan müalicə metodudur, müayinə metodudur. Yəni, beynə xüsusi elektrodlar kəlləyə bağlanılır. Sayı nə qədər çox olarsa, o qədər çox yerdən məlumat ala biləcəyik. Və bu ötürülür, bu biopotensiallar, korteksin biopotensialları ötürülür kompüterə və kompüterda əks olunur. Beynin həmin hissələrinin, nevronların fəaliyyəti, sinir hüceylərinin fəaliyyəti əks olunur kompüterdə. Ekranda gördüyümüz kimi bəni əksi var. Biz onu təyin edə bilirik ki, beyin qabığından gələn hər hansı bir qıcıqlanma ocağı var beyində, yoxsa yox. Və bunun vasitəsilə biz dəqiq diaqnoz qoya bilirik. Və belə bir şey də var ki, uşaqda əgər deməli, elektroensefaloqrama vasitəsilə hər hansı bir ocaq çıxdısa, hələ bu demək deyir ki, o epilepsiya xəstəsidir. Və ola da bilər ki, epilepsiya xəstəsində heç vaxt beynində elektroensefaloqramda problem çıxmasın. Yəni, belə də ola bilir. Ona görə bu müayinələrin birini istifadə eləməyinə digərləri vasitəsilə diaqnoza çatmağa çalışmalıyıq. Yəni, bir bəzən aparat kifayət eləmir ki, biz dəqiq diaqnoz qoyaq. Ona görə uşaq ilk dəfə qıc olma keçirdirsə, biz gözləmə mövqeyi tuturuq, baxırıq şikayətlərə əsasən, uşağın müayinəsinə əsasən, yəni digər hər hansı bu müayinələr lazımdır. Bu qıcalmanın səbəbi başqa bir şey ola bilərmi? Vitamin çatışmamazlığı, mineralların qanda aşağı olması, şəkərin özünün aşağı düşməsi. Doktor, çox üzr istəyirəm, reklamlarımızın zamanıdır. Reklamlardan sonra davam edək. Bu arada valideynlərimiz də diqqətli olsun, tamaşaçılarımız da. Suallarınız varsa buyurun. Biz müzakirəmizi davam edirik. Doktorumuz ilk verilişimizin ilk hissəsində çox maraqlı məlumatlar verdi ümumi uşaq nevroloji xəstəlikləri ilə bağlı. İndi istəyirik kəllə daxili təzyiqə keçək. Adətən də bu yenə də kəllə daxili təzyiq haqqında da eyni sözləri deyə bilərik. Yenə də valideynin öz yanından diaqnoz qoyması, ətrafdakıların əş uşağın kəllə daxili təzyiqi var deməsi niyə uşaq ağlayır? Hər ağlayan uşaq kəllə daxili təzyiqdirmi? Kəllə daxili təzyiqin diaqnozunu qoymaq bu qədər bəsitdirmi? Bəli, əslində çox ciddi diaqnozdur və təəssüf ki, elə uşağım yatmır, ağlayır deyib təzyiqi var yəni, və hətta müalicə elətdirənlər də var yəni, bu adla, kəllə daxili təzyiq adı ilə. Çünki kəllə daxili təzyiq dedinsə, uşağa sidikovucular, ciddi dərmanlar təyin olunur. Çünki kəllə daxili təzyiq o deməkdir ki, bu uşaq istənilən vaxt qıc olma keçirdə bilər. Yenə də kimyəvi dərmanlar var burada. Ona görə çox ehtiyatlı olmaq lazımdır. Mütləq, baxın, mən bir şey demək istəyirəm. Ümumiyyətlə, bizim insanlar sevmirlər çox müayinələrdən keçməyi. Amma mən hesab edirəm ki, bax, necə ki, müasir dövrdə bizə, bu müharibə dövründə necə ki, bizə bu müasir silahlar necə kömək edirsə, eyni cürnə də yəni, həkimlərə bu müasir texnologiya yalnız yardım edir, xəstəyə də yardım edir. Yəni, xəstəliyin tez aşkar olunması, diaqnozun tez qoyulması üçün bir var xəstəlik inkişaf eləsin, pik səviyyəsinə çatsın və biz bilək ki, bu xəstəlik nədir. Bir var ki, bu xəstəlik ilk belə cücərən kimi biz onu məhv edirik. Yəni, bu yüzdən, bax, kəllə daxili təzyiqin, əgər şübhələniriksə ki, hə, ola bilər bu uşaqda təzyiq var ki, mən onun əlamətlərini deyəcəm, o zaman xüsusi bir müayinə var. Qeyri-invaziv, yəni heç bir şüa olmayan, heç bir qorxusu olmayan uşaq üçün gün ərzində bir neçə dəfə də həyata keçirilə bilən bir müayinədir. Beyin uzi müayinəsi, neurosinografiya. Çox geniş istifadə edirik bütün dünyada. Yəni, uşaq kuvezdə olandan doğulan kimi ilk növbədə aparılan müayinələrdəndir. Beynin ultrasəs müayinəsi vasitəsilə biz çox məlumat ala bilirik. Yəni, uşağa şüa vermədən bilirik beynin quruluşu necədir, beynində qüsur varmı, ilkin qüsurları, böyük qüsurları təyin edə bilirik. Beyində maye toplanıbmı, həqiqətən mi təzyiq artır və ümumiyyətlə,
hər hansı bir qansızma, ocaqları, bir travma olub mu? Bunların hamısını biz bu sadə müayinə vasitəsilə təyin edə bilirik və ona görə məsləhət görürəm ki, valideyn hətta məcbur eləsin həkimi ki, doktor yoxla uşağın beyni müayinə ilə və dəqiqləşdirək. Amma təzyiqin əlamətlərinə gələndə isə təkcə ağlamaq deyil əlbəttə ki. Çünki təzyiq artırsa, bu nə deməkdir? Beynin içərisində deməli, boşluqlar var. Hansı ki, bunların içərisində beyin, onurğə beyni mayesi sirkulasiya eləyir, fırlanır. Və nə vaxt da təzyiq arta bilər? Əgər, məsələn, travma nəticəsində və yaxud anadan gəlmə qüsur nəticəsində bu yolun, elbək ki, kanalların bir hissəsini bağlamışsan, kanaldan su axa bilmirsə, bu yuxarı hissələrdə başlayır toplanmağa. Beyin mədəciklərində su toplanır. Beynin özü qapalı bir məkandır. Hı-hı. Və bu qapalı məkanın içərisində su toplanırsa, bu kəlliyə doğru beyni sıxmağa başlayır. Onun da beynin də qaçmağa, harasa çıxmağa yeri yoxdur axı. Yəni. Qapalı məkandır və içərdəki maye beyin toxmasını yapışdırır sümüyə. Beyin əzilir. Ona görə belə uşaqlarda uzun müddət təzyiq davam edirsə, çox ağır qüsurlar formalaşır. Hı. Belə uşaqlar iflic olur, əlləri, ayaqları işləmir, baş getdikcə, ilkin dövrdə baş getdikcə böyüməyə başlayır. Hı. Çünki bədən kompensasiya eləməyə çalışır. Çalışır ki, bu vəziyyətdən çıxsın, kəllə sümüklərinin yumşaqlığı hesabına o maye ilə bir yerdə sümüklər də başlayır aralanmağa. Və beyin kəllənin belə deyək də həcmi böyüməyə başlayır. Bununla kompensasiya edir, amma nə vaxtacan? Belə uşaqlarda çəplik başlayır gözlərdə. Göz almalarının yuxarı fırlanması başlayır. Qusma, çox ağır qusmalar olur təzyiq fonunda. Deməli, fontan kimi qusma. Sadəcə uşaq məsələn artığını qaytarır belə formada yox, fontan kimi bütün yediyi qusur. Əlbəttə ki, yuxu problemləri, diksinmələr başlayır. Bu diksinmələr sonra qıc olmalara keçə bilər. Yəni, bu kimi ağır nevroloji əlamətlər və onlardan biri də və ən, belə deyək, hələ yüngül əlamətlərdən biri də əmgəyin getdikcə gərginləşməsidir. Yəni, əmgəyə, biz böyük əmgəyə əl vuranda görürük ki, o döyünür, şişib, qabarıb. Bu da təzyiqin göstərən əlamətlərdən biridir. Hmm. Hansı uşaqlarda təzyiq ola bilər? Yenə deyirəm, travma ilə doğulubsa, qüsurla doğulubsa, qansızma ilə doğulubsa, belə uşaqlar meyillidir ki, kəllə daxili təzyiq artsın. Hmm. Deməli ki, valideynlər heç də öz yanlarından kəllə daxili təzyiqdir deyib diaqnoz qoya bilməzlər. Çox ciddi araşdırması olmalıdır, çox ciddi yanaşması və müalicəsi aparılmalıdır. O qədər bəsit düşünməyin. Hər ağlayan uşaq da, deməli ki, hətta bu vizual olaraq da görünüş dəyişilməlidir. Halbuki baxırsan, heç bir problem olmayan, sadəcə ağlayan uşağa kəllə daxili təzyiqi var deyib, hətta heç müayinəsiz müalicə də yazılır. Bəli, hətta qeyd edeyim ki, kəllə daxili təzyiqi raxitlə qarışıq salınır. Çünki o uşaqların da başı böyük olur. Bəli, bənzədiyi üçün. Bəli, bir kvadrat baş quruluşu olur və hesab edirlər ki, uşağın başı böyüyür. Bu təzyiqdir. Amma uşaq sadəcə normal vitamin D qəbul eləmir və uşaqda raxit ola bilər ki, o qarışıq salına bilər. Və raxit zamanı istifadə olunması südi qovcuların daha pisdir. Çünki südi qovcular mineralları bədəndən qovur, bu daha pis vəziyyət yaradır. Doktor, keçə uşaq serebral iflicindən danışaq, bu DCP olaraq tanınır və bu problemi, övladında belə bir problem olan valideynlər çox yaxşı bilirlər bu nədir. Bununla bağlı tibb işçisi olmasam da çox belə deyə, həvəsliyəm, araşdırmalarım da var. Mən elə düşünürdüm ki, bu xəstəlik azalır. Çünki bəzi mütəxəssislərimiz yanaşma eləyirdilər ki, o ilk 3 ayda hamilələrin qəbul elədiyi fol turşusu bunun hardası qarşısını alıb deyə bir yanaşma eləyirdilər. Amma bu yaxınlarda fizioterapiya aparan mütəxəssislərimizdən biri çoxalır dedi. Sizin yanaşmanız da mənə maraqlıdır. Deməli, ilk trimestrdə vacib qəbul olunan dərmanlardan biri bəli fol turşusudur. O, onurğa beynin belə deyək də, borusunun bağlanmağına, qüsurlarının qarşısını almağına kömək eləyir. Amma bu demək deyir ki, fol turşusu içirsənsə serebral iflic olmayacaq. Ümumiyyətlə, serebral iflic nə deməkdir? Serebral beyin, iflic isə beyin mənşəli iflic. Bəli. Çünki iflicin müxtəlif səbəbləri var. Bəli. Məsələn, insan travma keçirdə bilər, avtomobil qəzasına düşə bilər və ayaqları işləməyə bilər. Bu da iflicdir. Amma bu beyin mənşəli deyil, bu onurğa beyin, baş beyin mənşəli deyil, onurğa beyin mənşəlidir. Ona görə bunlar bir-birindən fərqlidir. Və uşağın beyni zədələnirsə ağır, bu uşaq serebral iflic olur. Zədələnmənin də fərqi yoxdur.
o qan sızma oldu, ağır dərəcəli. Adətən kiçik bir qan sızmadan valideynlər qorxurlar. Məsələn, biz müayinələr, UZI müayinəsində bəzən birinci dərəcəli qan sızmanı çox uşaqlarda görürük və izah edirik ki, qorxmayın, bu ola bilər, bunun fəsadları yoxdur. Və bir ikinci dərəcəli qan sızma uşağa ağır fəsad vermir. Üçüncü və dördüncü dərəcəli qan sızmalar, bunlar uşaqda ağır qüsurlar qoyur. Və dediyim kimi, təkcə qan sızma ilə doğulma deyil, boğulma ilə doğula bilər uşaq, o da serebral filiç formalaşacaq. İnfeksiyayla doğula bilər uşaq, o zaman da serebral filiç formalaşa bilər. Və bilirsiniz, müxtəlif formalar var. Bəli. Hər uşaq serebral filiç eynidir. Biri boş serebral filiçdir. Çox ciddi formalarına gedir. Biri bərk serebral filiçdir, yəni əlləri, ayaqları yığışan serebral filiçdir. Tonusludur uşağın bədəni. Bir digər uşaq isə ataksiyalıdır, yəni səndəliyir, dəngəsiz uşaqdır. Bu da serebral filiçdir. İflicdir. Ola bilər ki, qeyri-iradi hərəkətlər olsun, uşaq bir yerdə dayanmır, əl, ayaq daim hərəkətdədir. Bu formada diskinetik deyirik biz ona, diskinetik formada serebral iflic ola bilər və serebral iflicin ən yüngül forması diplegik formadır, yəni ancaq ayaqlar zədələnib. Ancaq ayaqlar zədələnir, tonusludur və bu tonus qalxdığından uşaq barmaq ucuna qalxmağa başlayır. Bu yüksək ayaqlarındakı əzələlərin yüksək tonusundan başlayır barmağın ucuna qalxmağa və bunun da xüsusi bir müalicə üsulu var, botulinya terapiya biz eləyirik. Həmin o aşağı ətraflardakı əzələləri xüsusi iynələr vurub boşaldırıq. Nəyə görə bu vacibdir? Çünki uşaqdakı bu kontraktur deyirik də biz ona. Əl yığışır, biləkdən bükülür, ayaqlar bəzən üst-üstə gələ bilər, ayaqlar qayçı formasını ala bilər. Yəni bu kontrakturlar qaldıqca pisləşir, qaldıqca bərkiyir, qaldıqca adi masajla, parafinlən və yaxud da iynələrlə açılmır. Qaldıqca vətərlər daha da qısalır və nəticədə artıq müxtəlif ortopedik əməliyyatlar lazım gəlir. Bəzən valideynlər elə başa düşürlər ki, elə gözləyək əməliyyat olunaq, heç erkən müalicələri etməyək. Amma belə dünyada deyil. Belə yanaşma yoxdur, bu səhvdir. Niyə uşaq bıçaq altına düşməlidir? Əgər o daha rahat üsullarla müalicə oluna bilirsə. Əgər uşaq masajla, parafinlə ilkin bir yaşına kimi, bir yaşından sonra isə stretching idmanlarla, yəni vətərlərini dartmaqla. Doktor, bax, yaş qeyd elədiniz, üzr istəyirəm, nitqinizi yarımçıq qoydum. O, bir yaşı deyirsiniz, həmin dövrdən hiss olunur mu uşağın serebral iflici? Nədən hiss eləyəcək valideyə? Məsələn, siz mütəxəssissiniz, gördüyünüz anda anlayarsınız. Biz necə anlayarıq? İlk uşağı olan analar üçün çətindir, onlar bəzən gecikirlər, amma ana araşdırmalıdır, oxumalıdır. Heç olmasa, yəni məlumatı yoxdursa, vaxtaşırı inkişafı barədə. Bəli, inkişafı barədə oxumalıdır, vaxtaşırı müayinəyə gətirməlidir və ən azından pediatr baxanda görəcək ki, bu uşaq yaşına uyğun deyil. Məsələn, 3 ayına çatıb, amma başını kontrol edə bilmir hələ. Bu birinci siqnaldır. Uşaq 4-5 ayına çatıb anaya baxmır, gülmür, reaksiya vermir. Bu da uşağın getdikcə əqli geriliyi olacağından xəbər verən bir əlamətlərdir. Uşaq 7 ayına çatıb oturmur, oturmalıdır axı. Ən azından əlini dəstək verib oturmalıdır, oturmur. Bunlar hamısı bir əlamətlərdir və ana bunları araşdırmalıdır və yaxud pediatra vaxtaşırı aparmalıdır. Pediatr problem görəndə artıq nevroloqa yönəldir ki, bu uşaqdan inkişafında geriliklər var. Buna diqqətli olmaq lazımdır. Bəli, və qeyd etdiyim kimi, ilkin mərhələdə uşağın ayağında bu kontrakturlar formalaşmamış, dediyim müxtəlif fizioterapevtik üsullar, idmanlar, streçinglər, dartmalar, botulinya terapiya, yəni xüsusi botoks iynələrinin ətraflara vurulması lazım gəldikdə də təkrar-təkrar vurulmaqlar kömək edir ki, uşaq yerisin. Uşaq əgər yeridirsə, bu problemlər çoxsa həll olunur. Artıq həmin o kontrakturlar formalaşmır, çünki ağırlıqla daban basdıqca yerə düzgün və xüsusi ortopedik vasitələrdən istifadə etdikcə, ayaqqablar, botlar, tutorlar falan, ayaq yeri dəydisə, artıq ondan sonra qorxmağa ehtiyac yoxdur. Yəni, o səviyyə çatdırana kimidir. Əlbəttə, gecikəndə artıq çox vaxtı biz 7-8 yaşından sonra görürük belə uşaqları ki, artıq kontrakturlar daha da ağırlaşır və əməliyyatla onları belə deyək, uzatmaq lazım gəlir vətərləri. Amma yenə deyirəm, erkən müdaxilə və hətta belə deyim, artıq 3 ayında, 4 ayında gördüksə ki, uşaq başını, boynunu saxlamır yaxşı. Həmin dövrdən xüsusi idman üsulları var. Void terapiyası, bobot terapiyası, xüsusi kinezio tepləmə üsulları. Yəni, bu üsulları istifadə etməklə inkişaf əldə etmək olur. Və valideynlər çox vaxtı səbirsiz olurlar, əsas problemləri odur və tez-tez mütəxəssisləri dəyişib, sanki beynlərində inanırlar ki,
kimsə çox tez bu məsələni həll eləyə biləcək. Hənsə bir sihirli çubuqla həll eləyə biləcək. Amma bu belə deyil. Səbir tələb olunur. Valideyn bu prosesdə 50-60% iştirak eləyir. Hətta bəlkə də çox iştirak eləyir. Çünki biz tövsiyələr veririk, müalicə edirik, yollayırıq evə və evdə valideyn uşaqla işləməlidir. Bu ev tapşırıqlarını mütləq eləməlidir. Vaxtaşırı müayinələri gətirməlidir. Serebral fiş uşaqların yanaşı problemləri olur. Mədi bağırsaq problemi olur, qəbizlik olur və yaxud da ki, bu uşaqlarda tonus olur. Onu azaltmaq üçün dərmanlar istifadə etməli oluruq. Yəni, qıcı olmalar yanaşı ola bilər. Bəzən uşaqlarda qıcı olma qoymur ki, uşaq inkişaf eləsin. Ona görə biz erkən etaplarda qıcı olmaları saxlayırıq. Bunun da yəni, xüsusi üsulları var. Daha tez müalicəyə tabi olan qıcolmalar var və ağır epileptik ensefalopatiyalar var ki, qıcolma davam elətdikcə uşağın beyni dağılır, zədələnir. Bunları tez qabağını almaq lazımdır. Görürsünüz, bax, şəkildə də gördüyünüz kimi, bax, beynə qansızmalar müxtəlif səviyyələrdə. Beynin hansı hissəsində qansızma varsa, biz ona uyğun ayağında dəyişiklik görürük və yaxud əlində görürük. Bilirsiniz, məsələn, beynimizin sağ tərəfi sol tərəfimizi idarə edir. Əgər uşağın beynin sağ tərəfinə qansızma olubsa, onda onun sol tərəfi işləməyəcək, əli sol tərəfdə işləməyəcək, çarpaz ayağı olaraq, çarpaz olaraq yəni bu kimi dəyişiklikləri görürük. Və yaxud da ki, məsələn, daha çox qavramada, davranışda iştirak edən alın hissə zədələnibsə, orada atrofiya varsa, belə uşaqların nitq, əqil problemləri olur, bunu da görürük. Və serebral iflicdə yanaşı, mən qeyd etmək istəyirəm, dediyim kimi, serebral iflicə çox oxşayan irsi xəstəliklər var və bunların da erkən diagnostikası vacibdir. Məsələn, bu yaxınlarda belə bir pasiyentimiz olmuşdu. Uşaq 7 ayında inkişafı geri və ətraflarında kontraktur. 7 ayında uşağın necə ətrafı kontraktur ola bilər? Uşağın ayaqlarını hərəkət elətdirmək mümkündür, daş kimidir. Uşaq artıq 7 ayında bu vəziyyətdədirsə və üstəgəl qohum nikahdır və ailədə ölü doğulan uşaq olub. Bu hamısı siqnaldır ki, bu uşaq genetik araşdırılmalıdır. Və qeyd etmək istəyirəm ki, fəaliyyət göstərdiyim İstanbul Enes Klinikasında böyük bir genetik şöbə var. Çox yaxşı mütəxəssislər var. Biz orada belə uşaqların konsiliumunu aparırıq. Yəni, genetik öz fikrini deyir, mən öz fikrimi deyirəm və olub ki, biz yəni, bu yaxınlarda da deməli, anadan gəlmə miyopatiyalarından belə uşaqlar olub ki, bax, bu kontrakturla, inkişaf ləngiməsi ilə doğulub, serebral fiş kimi müalicə olunur, amma altından genetik xəstəlik çıxır. Ona görə bu diaqnostikada çox ciddi olmaq lazımdır. Demək ki, doktor, belə uşaqların genetik araşdırmaya da ehtiyacları var. Əlbəttə. Yəni, nəinki bir... Xüsusilə Azərbaycanda. Nəinki belə, bəli, qohum nikahları olduğu üçün və insanlar da niyəsə hələ də buna həvəsli olduğu üçün adətən yaşlıların bir sözü var, deyir, nə qədər uzaqdan qızla evlənərsənsə, ailə qurarsansa, övladın bir o qədər sağlam və ağıllı, eyni zamanda gözəl olar, deyirlər. Bilirsiniz, onları çaşdıran nədir? Bəzən qohumlar arasında yaxın qohum evlilik olur və sağlam uşaqlar olur. Bəli, və ki, hə, onda olmadı, niyə məndə uşaq oldu? Amma bu zər atmaq kimi bir şeydir də. Siz risk eləyirsiniz. Sizdə hər an yəni, o çıxma ehtimalı var ki, sizin uşaqda o problem olacaq və uşaq problemlə doğuldusa, baxı, ömür boyu bu ana üçün, ata üçün yüktür. Bəli. Ona görə bu işdə çox ciddi olmaq lazımdır. Doktor, və ailə planlanması elə onu çox vacibdir. Ki, öncədən, olarmı ki, məsələn, belə cütlüklər, madəm belə bir qərar veriblər, qohumla evlənəcəklər, onlar genetik analizlər versinlər. Çox yəni, gözəl olar aslında. Ciddi bir xəstəliklər üzrə. Əlbəttə. Siz inanırsınız, biz elə ailə tanıyırıq ki, onların 2 uşağı, 3 uşağı irsi xəstədir. Hələ bunlar yəni ailənin planlanmasına gəlməyiblər, genetiklə məsləhətləşməyiblər. Yəni sadəcə risk eləyirlər ki, bəlkə o birisi uşaq sağlam olar, bəlkə bu birisi uşaq sağlam olar. Bu cürnə yəni o yükün altına girmək yəni, rahatdır, yoxsa mən bu suala cavab tapa bilmirəm, cavab tapa bilmirəm. Ona görə ən yaxşısı, yenə deyirəm, bir dəfə düzdür, genetik analizlər biraz daha bahalı analizlər hesab olunur. Amma doktor, düşünürəm ki, gələcəkdə belə bir körpə ilə üz-üzə qalıb, yəni həyatından küsməkdənsə o əziyyətə qatlanmaq daha yaxşıdır. Əlbəttə, yəni, işini vacibdir. Öncədən görmək. Bəli, mən istəyirəm bir məqama da toxunum. Bilir ki, fəaliyyətimdə istifadə elədiyim müalicə metodlardan biri də qeyri-iradi hərəkət problemləri olan
insanlar üçün də çox əhəmiyyətlidir. Məxsusilə deməli toxunmaq istəyirəm blefarospazm və distoniyalara. Yəni pediatr nevroloq olmağıma baxmayaraq bu türlü terapiya ilə geniş məşğul olduğuma görə bir çox insanlar var ki, xüsusilə qadınlar müəyyən yaşdan sonra, məsələn 40-50 yaşından sonra əsəb, stres, yorğunluq fonunda bəli, bunlarda başlayır gözlərdə yığılmalar. Blefarospazm deyirik. Qeyri-iradi göz yığılır. Titrəməyə başlayır, əsməyə başlayır. Hətta elə insanlar var ki, bu əsmələr nəticəsində ağızda da əyilmə olur və bu əsmələr nəticəsində heç gözünü aça bilmir belə insanlar. Və dünyada, məsələn, bax bu şəkildə gördüyünüz gemifasial spazmdır. Belə insanların təkcə gözündə yığılma olmur, ağızda da dartılmalar, dartılmalar olur. Bəli. Və bunu çox vaxtı üst siniri ilə, üst sinirin fici ilə qarışıq salırlar. Bunlar tamamilə fərqli xəstəliklərdir. Gemifasial spazmda spazm şəklində olur. İnsan üzü normaldır. Bəzən atmalar şəklində üz başlayır bir tərəfə yığılma. Əvvəl gözdən başlaya bilər. Sonra üzü aşağı düşə bilər. Həm göz yığılır, həm ağız yığılır. Bu şəkildə davam edə bilər və bunların da müalicəsi botulinum terapiyadır. Yəni dünyada qızıl standart hesab olunur. Xüsusi iynələr var ki, göz qapaqlarının üzərinə, ağız kənarına, yanaqdakı o sözə qulaq asmayan belə deyək, yığılan əzələlərə vurulur, boşaldılır. Hansı bu eyni bir kosmetik prosedurlarda istifadə olunur, bəli, amma bunun tarixi ilə tibdən başlayır. Bəli, əlbəttə ki, və bu müalicəni, eyni bu müalicəni biz hətta miqrendə istifadə edirik. Bəli. Uşaq yaşlarında da xroniki müalicəyə tabi olmayan miqren olan uşaqlar var ki, ailəcə bunlar miqrendirlər. Bəli, bunların da müalicəsində xüsusi ənsədə, gicgahda, xüsusi nöqtələrə botulinum terapiya aparmaqla biz blok eləyirik o siniri və qoymuruq ki, o sinir o cürünə ağır baş ağrılar verirsiniz. Bilirsiniz, uşaqlarda baş ağrıları çox aktualdır. Bəli. Və bunların ən ağırlarından belə deyərək biri miqren baş ağrılarıdır. Bəli ki, dözmə, böyük dözə bilmirsə bunu. Bəli, və onu qeyd edeyim ki, bax elə miqren baş ağrılarını çox vaxtı elə təzyiq deyib müalicə olunur. Aha. Uşaq miqren baş ağrısı nə deməkdir? Çox vaxtı klasik miqren başın bir tərəfinin ağrımasıdır, amma bəli, hər insanda belə olmur. Elə insanlar iki tərəfli miqren baş ağrısı olur. Amma bununla yanaşı, baş ağrısı ilə yanaşı, baş ağrı onu da qeyd edeyim ki, zondlama, döyümə tipli baş ağrıları bəli, sanki olur. Nəbz kimi, bəli. Yanaşı olaraq ürək bulanma ola bilər, baş ağrı vaxtı, qusma ola bilər. Qoxulara həssaslıq. Bəli, həssaslıq ola bilər. İşığa həssas, yəni bu insan istəyir ki, qaranlıq otaqda otursun, bəli, yatsın. Sakit. Yalnız yatmaq, sakitləşmək. Yəni səs eşitməmə bu insanları sakitlik gətirik və təsəvvür edin ki, bu ağrı 2 gün, 3 gün davam edə bilər və bu insan bütün fəaliyyətindən qalır, işə gedə bilmir, uşaq dasa məktəbə gedə bilmir, ağlayır. Yəni belə bizim xəstələrimiz çox olub ki, yəni bu cürlə ağır vəziyyətdə uşaqları gətirirlər. Miqren baş ağrılarına yanaşı tam fərqli baş ağrıları var. Çox asan müalicə olunan klaster baş ağrıları bəli, var və yaxud da ki, gərginlik baş ağrıları var. Yəni bunları diqqətli sorğu sual vasitəsilə biz təyin edə bilirik hansı baş ağrıdır və ona uyğun da müalicə təyin edə bilirik. Və ekranda gördüyümüz müalicə haqqında da qısaca danışmaq istəyirəm. Məsələn, qeyd etdiyim kimi botulinum terapiya çox geniş bir sahədir. Onun biri də insult keçirmiş insanlarda ətraflarında xüsusilə əllərində olan yığılmalar, biləkdən, əldən yığılmalar olur ki, bax bunların müalicəsi də bu xüsusi iynələr vasitəsilə aparılır. Əl nə qədər, məsələn, uşaqda təsəvvür edin, əlləri yığılmış vəziyyətdədir barmağından və biləkdən. Belə uşağın necə biz öyrədə bilərik ki, əli və at qaşığı götür və yaxud nəyisə ilə. Bu uşağın birinci növbədə əlini yumşatmalıyıq, əli boşalmalıdır. Əli boşalandan sonra öyrətməliyik ki, sən bunu götür, öyrətməliyik. Əlbəttə. Çünki o iflicdir, o onu eləyə bilmir. Ona görə öyrədəndən sonra artıq əl boşdursa uşaq bunu eləyə bilir. Eyni cürlə ayaqda. Uşaq əgər ayaqları çarpaz bir-birinin üzərində, barmaq ucunda dayanıbsa, biz necə ona öyrədək yeriməyi? Yəni. İlk növbədə bunun pəncəsi yumşaq olmalıdır, yumşatmalıyıq. Ondan sonra ona xüsusi idmanlar və yaxud da qros vasitəsilə yeritmək öyrətməliyik. Bax, dediyim kimi bu müalicə üsulları müasir üsullardır. Bütün dünyada istifadə olunan müalicə üsullarıdır və müasir müalicə müəssisəsi kimi İstanbul Enes Klinikasında da biz bütün bu müayinə üsullarını həm elektroensefaloqramma, bir uşaqlarda beyin müayinəsi qeyd etdiyim neurosinografiya üsulu, eyni zamanda deməli qeyd etdiyim genetik müayinə metodları və genetik müayinə metodları çox dərin üsullarla, yəni həm mikroRNA müalicə üsulu, karyotip müayinə üsulu və yaxud da ekzom analizlər, bunların hamısını
həyata keçirtmək mümkündür. Ən çox da bəzən valideynlər şikayət edirlər ki, bu genetika dediniz, niyə toxunacağım, bir qədər dayanacağım bu mövzunun üzərində. Dəfələrlə, məsələn, down olan uşaqların doğulması, dəfələrlə ölü uşaqların doğulması, dəfələrlə düşüklərin olması və bu əsnada çox tez-tez bizim genetika ilə məşğul olan, ginekologiya ilə məşğul olan mütəxəssislərimiz çağırış eləyirlər ki, mütləq genetik analizlərə gedin. O genetik analizlər sizin o kökdə hardasa gizlənən, sizin xəbəriniz olmayan qaranlıqları sizin üçün işıqlandıracaq və bundan sonra siz artıq hansı yolu seçəcəksiniz və necə gedəcəksiniz, mütəxəssisin yanaşması ilə sağlam övlad dünyaya gətirəcəksiniz. Məsələn, nə qədər insanlar olur ki, özləri də bilmədən talasimiyalı uşaqlar dünyaya gətirirlər, hətta çox gecikmiş yaşda bilirlər ki, səndə talasimiyalı uşaqları var imiş, ya da olsun Hashimoto xəstəliyinə o qədər genetik, o qədər belə deyək, autoimmun xəstəliklər var ki, bugün bəli, araşdıraraq siz bunları həqiqətən kökündən həll eləyə bilərsiniz. Mən çox sevinirəm ki, bugün Azərbaycanda bu sahələr araşdırılır. İnanın, doktorlarımız dediyicə həqiqətən sevinirəm. Əlbəttə, olsun, bilirsiniz necədir? Məsələn, xaricdə uşaq doğulanda anadan olan kimi, daban testi deyilən bir müayinə metodu var. Aha. Uşaq doğuldu, dabandan qan götürülür və o qan vasitəsilə bir 20-yəcən xəstəliyin erkən diaqnozu qoyula bilər. Yəni, Azərbaycanda bu hələ ki, belə deyək, özəl bir fəaliyyətdir. Yəni, kim istəyirsə onu xüsusi müalicə müəssisələrində onu eləyə bilərlər. Amma təsəvvür edin ki, elə xəstəliklər var ki, bunlar anadan gəlmə mübadilə xəstəliklərdir. Məsələn, amin turşu mübadilə xəstəlikləri, orqanik turşuların mübadilə xəstəlikləri. Belə uşaqlar 5-6 yaşına kimi, ayına kimi normal gedirlər. Elə ki, ikinci qida başladı uşaq qəbul eləməyə, uşaqda başlayır ağır dəyişikliklər, uşaq başlayır geri getməyə. Bax, mən xüsusilə regresi qeyd etmək istəyirəm. O valideyn ki, normal inkişaf eləyən uşağında geriləmə görməyə başladı, çox ciddi olsun, mütləq üstünə düşsün, çünki gerilənmənin altında mübadilə, genetik və müxtəlif ağır degenerativ xəstəliklər ola bilər. Yəni sakit qalmasın valideyn. Doktor, təəssüflər olsun, vaxtımız yekunlaşır, çünki sizin danışığınız o qədər gözəl izah eləyirsiniz ki, insan dinləmək istəyir. Əminəm ki, bu övlad sahibi olan insanlara da çox maraqlıdır. Təşəkkür edirəm gəldiyiniz üçün. Dəfələrlə sizin izahınızı dinləmək istəyirik, dəfələrlə burada olmanızı arzulayırıq, çünki sadaladığınız mövzular, haqqında danışdığınız mövzular çox önəmlidir. Biz ayrılan vaxt yekunlaşır. Özünüzə yaxşı baxın, övladlarımıza yaxşı baxın, övladlarımıza yaxşı baxaq. Nə deyək, bizim arzumuz sizə can sağlığıdır. Sağ olun.